uşaqlar mümkünsə Wi-Fi necə müdafiəli etmək olar, onu öyrədəcəm. İlk öncə biz 192.168.1.1 saytinə girək. Bu oradan admin yazaq. Yəni ad və parol istəyəcək. Oradan admin yazaq hər ikisinə və enter düyməsinə basaq. Belə bir səhifə çıxacaq. Buradan interface setup-a girdik və buradan wireless bölməsinə və burada broadcast cassette var. Onun altında isə USB-PS var. Sizdə bu quş, yəni yesdə olacaq, onu nova qoyarsınız, yəni məndə gördüyünüz kimi belə eləyərsiniz və dostlar, burada aşağı gəlir və elə o səhifədə elə aşağı gələk. Məsələn, biz buradaydıq da, burada Broad USB-PS və YES-dən çıxarıb NO-ya qoyduz və aşağı gələk və burada Save var, Save-ə basıq və yəni saxlanılır, Save-ə basdıq və işimiz qurtardı və bunu da USB-nə eləyin, yəni kabellə, modemdən komputerə gələn kabellə eləyin. Onunla eləməsəz, yəni internet itəcək, modemdə hər hansı bir problemlər yaranacaq. Və dostlar, bugünkü dərslikdən bu qədər və kanalımıza abunə olmağı unutmayın və videoları bəyənməyi unutmayın və yuxarıdakı linkdən Avastan TV-sində səssiz oyun modunu aktiv eləmək o videomuzu da izləyə bilərsiniz. Sağ olun.